Davam edirik, əziz həmətənlər, canlı verilişimizi. Verilişimizin son bölümündəyik Sayın Əhməd bəylə birlikdə. Biz bu axşam İran-Azərbaycan iqtisadi ilişkilərlə bağlı söhbətimiz olacaq. Amma öncədən, Əhməd bəy, buyurun, salamlaşın soydaşlarımızla və mümkün olsa Səid bəylə də bağlı bir neçə kəlmə sizdən eşidərik Səid Mətəbəllah haqqında. Cavad bəy, mən həm sizə, həm soydaşlarımıza salam ərz eləyim. Səid bəy Mətinpur haqqında nə demək olar? Onun azadlığını təbrikləyək, ailəsini təbrikləyək. Yoxsa təəssüf eləyək ki, neçə il Səid Mətinpurun həyatı boşu-boşuna həbslərdə keçdi. Yəni, düzdür ki, hər bir zindaninin sərbəst olması, azad olması hamımızı sevindirməlidir. Amma Səid Mətinpur əvvəldən zindanda gərək olmayıydı. Çünki o, heç bir günahı yox idi. Yəni, ana dilindən müdafiə etmək İranın ana yasasında azaddır. Çevrədən müdafiə etmək İranın ana yasasında hər kəsin vəzifəsidir. İnsanlığın bərabərliyini danışmaq anayasada İranın qanun əsasində, yəni, azaddır. Yəni, nədən onu həbsə saldılar? Niyə neçə il bir cavanın evlənər-evlənməz həyatını əlindən aldılar? Onu bilmirəm. Yəni, bəşəriyyət unutmaz. Bəşəriyyət bunu əfv etməməlidir. Heç bir insanın azadlığını bu sadəlikdə hər hansı bir mollanın fikri ilə müqayir olduğuna görə əlindən almaq olmaz. Onun üçün mən həm təəssüf edirəm ki, Səid Mətinpur kimi bir bəşəriyyətin qulluğunda olan insanın illər boyu həyatı boşu-boşuna həbsdə keçdi. Eyni zamanda sevinirəm ki, nəhayət o həbsi bu qurtara bildi. Səid Mətinpuru azad etmədilər. Səid Mətinpur özü azadlığını əldə etdi. Yəni, həbsini çəkdi və çıxdı. Bir neçə gün, bir neçə ay tez çıxması onun hər hansı bir dövlət tərəfindən bağışlanması demək deyil. Ondan əvvəlkilərdən də çoxlarını yarım müddətini, yəni həbsin yarım müddətini saxlayıb çıxardıblar. Amma bu müddətdə Səid Mətinpura illər boyu görüşməsinə, ailəsi ilə görüşməsinə belə çox çətinliklə bəzən izin verirdilər. Həbsxanadan o biri zindanilər çıxıb ailəsini görüb bir də qayıtmışdır. İllər boyu Səid Mətinpura o haqqı vermədilər. Səid Mətinpuru həm həbsə saldılar, həm həbsdə təbidə göndərdilər, sürgünə göndərdilər. Yəni, Əhməd bəy, mən onu əlavə edim ki, cəza qanunlarına uyğun olaraq bu çıxıb. Yəni, öncəki bunun o təcridxanada qaldıqları hesablanıb və bəh, o qanun, yəni buna hər hansı bir güzəşt falan olmayıb. Güzəşt yəni, verməyiblər, düzdür. Yəni, Səid Mətinpur bir türk olduğuna görə bütün yalancı kəsilmiş cəzalarını çəkib çıxıb. Bir gündə ona artıq vaxt verməyiblər. Tez çıxsın. Amma bu onun həbsi ilə bağlı bir məsələdir. Yəni, həbsə niyə düşdü, necə azad oldu, hamımız bilirik artıq. O bir tərəfdən baxanda, Səid Mətinpur illər boyu Azərbaycanın, Güney Azərbaycanın boğulmuş səsini özü ilə zindandan qışqırtdı. Yəni, bu Səid Mətinpur üçün bir iftixardır. Bizim qəhrəmanımıza çevrildi. Onsuz da qəhrəmanlardan biridir. Amma Səid Mətinpur Azərbaycan xalqının dünyada ən tanınmış evlatlarından oldu. Bəlkə də birincisi oldu. Yəni, düşman və onu həbsə salanlar zənn etməsinlər ki, Səid Mətinpuru cəzalandırdılar. Səid Mətinpur bu rejimi cəzalandırdı həbsdə qalması ilə və bu hər adamın işi deyil. Səid Mətinpur rejimi çökürtdü, dizinə gətirtdi zindanda qalması ilə. Siz təsəvvür eləyin ki, Əhməd bəy, bütün
internet səhifələri, mətbuat, qəzet, hər yer Səid Mətnpurdan yazır. Şəkillər əllərdə. Yəni, bu elə-belə təsadüfi bir şey deyil. Yəni, bu ona olan, millətin ona olan daxili sevgisini göstərir. Və bunu qazandıran bunların bu əməlləri, daha çox bunların bu əməlləri oldu. Yəni, rejim bilməlidir ki, insanların azadlığını əlindən almaqla onun hədəflərini əlindən ala bilmirsən. Bəlkə insanların azadlığını əlindən aldığında onun amallarını, hədəflərini daha da çox təbliğ edirsən. Rejim bunu bilməlidir. Bilir, amma çarəsiz qalıbdır. Zənn eləyir ki, həbsə salmaqla, döyməklə, vurmaqla, nə bilim, hətta ərəblərdən bəzilərini edam edib, bundan bir iş görəcək. Mümkün deyil. 10 minlərcə insanları həbslərdə öldürdü rejim. Müxalifləri özünə tabi eləyə bildimi? Yox. Müxaliflər daha da çoxaldı. Yəni, Səid Mətnpur həbsdə qalması ilə mən bu məsələnin üstündə durmaq istəyirəm ki, Səid Mətnpur həbsdə qalması ilə rejimi biabır elədi. Bütün dünyada mən Səid Mətnpuram şəkilləri Amnesty International-dan, UN-dən, hər yerdən belə yayıldı. Səid Mətnpur və onun fikirləri onun zindanda qalması ilə dünyaya yayıldı. Azərbaycanın haqq səsi, güneylilərin haqq səsi boğulmuş boğazlarda qalmadı. Səid Mətnpur zindanda qaldığı zaman həm də təşəkkür eləyək Mətnpurun haqqından müdafiə edənlərin hər bir təkindən. Onun haqqından müdafiə etdilər və onu dünyaya Azərbaycanın ən tanınmış milli fəalı kimi göstərdilər. Və bu çox önəmlidir. Səid Mətnpur həm də həbsdə qalması ilə Azərbaycan Milli Azadlıq Hərəkatının sürətini çoxaltdı. Hərəkata yenidən əlavə can verdi. Cansız deyildi, amma əlavə can verdi. Necə ki, Abbas Lisani bu işi görür. Necə ki, o bir zindanda olanlar. Və həm də bu beynəlxalq aləmdə də Güney Azərbaycan Hərəkatına bir legitimlik verdi. Əlbəttə. Yəni, onun o əlbəttə. Zindanda qalması. Doğru. Bəli. Səid Mətnpura bir çox boşluyuq əslində. Bir türk ailəsi olaraq, Azərbaycanlı olaraq, bir millət olaraq biz Səid Mətnpura boşluyuq. Özünə də, ailəsinə də, özəlliklə möhtərəm xanımına, Ətiyə xanıma, Tahiriyə, mən bir türk olaraq minnətdaram. Çünki möhkəm durdu. Möhkəm dostunun, ərinin, dostunun yanında möhkəm durdu. Heç vaxt başını aşağı salmadı, heç vaxt şikayət etmədi, heç vaxt narahat olmadı və ya narahat olduğunu göstərmədi. Göstərmədi, yəni. Rejimin, kimsə hesab eləsin ki, yəni, bu mənən qırılıb. Qırılmasını rejimə izin vermədi ki, bunu qırsın. Yəni, Səid Mətnpurla birlikdə biz əslində... Diqqət eləsiniz, yəni bütün şəkillərdə də ancaq gülümsəyir. Bəli. Yəni, bu çox mühüm şeydir. Güclü bir ailədəndir Ətiyə xanım Tahir. Yəni, belə desək, Əhməd bəy, mənə görə Səidə bərabər bir iş gördü Ətiyə xanım. Əlbəttə. Həqiqətən. Yəni, siz təsəvvür eləyin ki, Ətiyə xanımın yazdığı iki məktub Səid Mətnpur haqqında. Biz də onu yaydıq. Fərq eləmir, hara yazmışdı, necə yazmışdı. Amma hər halda yayıldı, biz də götürdük, yaydıq. Yəni, insan o məktubu oxuyanda deyir ki, biz kef eləməliyik ki, xoşbəxt özümüzü hiss eləməliyik ki, belə bizim ailələrimiz var, Mətnpurumuz və onun xanımı Ətiyə xanım və necə, nə gözəlcəsinə bu insan amallarını, hədəflərini hər şeydən əvvəl tutubdu. Ailəsindən də əvvəl tutub. Elə ailələr vardı ki, belə ağır durumda ən azı öz içində, ailə içində şikayət eləyər. Ətiyə xanım onu deləmədi. Yəni, Ətiyə xanımın günlərcə maşınlarda vaxtı keçib. Getsin, ərini, Səid Mətnpuru görsün. Və bu çox-çox önəmlidir ki,
millətimiz Ətiyə xanımın nə çəkdiyini bilsinlər. Cavan ailədir, yenicə evlənib, toy eləyiblər, sonra ərini tutub basıblar zindana. Boş-boş yerə, heç nəyə. Türk olduğuna görə, türklükdən müdafiə etdiyinə görə. Və bu yeni gəlin nə etməlidir? Təzə evlənib. Ailə qurmaq üçün, həyat yaşamaq üçün evlənib. Amma onun ailəsini, gənc həyatını əlindən alırlar. Mətinpurunkini də alırlar, Ətiyə Tahirininkini də alırlar. Nə etməlidir bu xanım? Bir çoxları qırıla bilərdi. Bir çoxları peşman ola bilərdi. Bir çoxları şikayətçi ola bilərdi. Amma Ətiyə Tahiri heç birisini etmədi. Yəni, bir dözüm simvoludur bu xanım, həqiqətən. Yəni, biz, siz diqqət eləsəz, Savalanın bu tayında Rüqəyyə xanım, Abbas Nisanının xanımı, Savalanın öbür tayında biraz uzaqdan, Qaflantı dağlarının öbür tayında Ətiyə Tahiri. Nə qədər möhkəmcəsinə durdular. Azərbaycandan onlar öz möhkəm durmaqları ilə müdafiə etdilər. Bəlkə fərqində deyirlər. Bəlkə o qədər hesablamayıblar ki, bunların işinin nə qədər Azərbaycan hərəkatının köməyi var, nə qədər düşmənin belin qırır. Bəlkə hesablamayıblar. Bəlkə o işi hesablayaraq görməyiblər. Bəlkə də hesablayaraq görüblər. Biz bilmirik. Amma əməl göstərir ki, bunların işi doğrudan qəhrəmanlıq olub. Yəni, Abbas Lisani qədər xanımı və Səid Mətinpul qədər də öz onun xanımı Azərbaycan hərəkatına kömək eləyibdir. Və onun üçün biz hamımız boşluyuq bu ailəyə. Onların sevincində biz də sevinirik, narahat olanda biz də narahat oluruq. Rejimin qabağında onların dirənişini biz də özümüzə simbol kimi götürürük. Biz də onların bu durmasından fərəhlənirik, ruhlanırıq, enerji alırıq, daha da çox işləməyə çalışırıq Azərbaycan fəalları olaraq. Və biz də onların bir-birinə qovuşmasında onlar qədər sevinirik. Mən təbrik demirəm. Çünki o gərək zindanda heç olmayıydı. Amma təbrik deyirəm buna görə ki, Səid Mətinpur başı uca çıxdı. Heç bir zaman başını aşağı salmadı. Onun üçün Səid Mətinpurun baş ucalığına, Ətiyə xanımın baş ucalığına, Azərbaycan xalqına onların etdiyi xidmətləri biz yadımızdan çıxartmayacağıq. Başların uca olduğunu təbrik deyirik. Və inanın ki, mən yəni səmimiyyətlə deyirəm ki, mən onlardan da çox sevinirəm. Onların bir-birinə qovuşmasından. Çünki yeni bir ailə, yeni bir, necə deyək, iki dəyərli Azərbaycan fəalının yenidən bir-birinə qovuşması doğrudan da xoşdur. Arzu edərəm ki, edərdim ki, heç bir zaman qeyri-insani rejimlər insanların azadlığını siyasi nədənlərlə əllərindən almasınlar. Eyni zamanda, Əhməd bəy, biz nə qədər ki, yəni bu 7 il müddətində Səid Mətinpur zindandaydı, biz digər bütün yəni Azərbaycanlılar haqqından müdafiə etdilər və hər yer onun səsini duydurdular. Bundan sonra da ondan qat-qat bu 7 il müddətində, yəni qanunsuz olaraq ona verilən həbslə bağlı onun yəni o qərarətini dövlətdən tələb etməliyik. Ona dəyən mənəvi ziyan, ona dəyən o cismi ziyan və o çox əziyyətlər təbii ki çəkdi. O çox şeylər 7 ildə itirdi. Yəni, o bir həyat qura bilərdi. Yəni, o çox şeylər eləyə bilərdi. Və yəni, bunun tələbini biz bu dövlətdən etməliyik. Cavad daha bəy, da artıqlığı ilə yəni. Çox yaxşı bir məqama toxundunuz. Nelson Mandela 30 il həbsdə qaldı. Cənub Afrikada, Güney Afrikada. 30 il həbsdən sonra həbsdən çıxdıqdan sonra əlbəttə ki, həyatının ən verimli zamanlarını o həbsdə keçirdi.
30 il həbsdən çıxandan sonra onu xalqı dağların başına qaldırdı. Yaddan çıxartmadı. Mandela zindandan çıxandan sonra daha çox dünyaya tanındı. Doğru. Yəni ondan qabaq da tanınırdı. Yəni zindanda Mandela oldu, çıxandan sonra dünya şöhrət bəldi. Bilirsiniz, Mətinpur illər boyunu bizim yolumuzda həbsdə qoyub. Həbsdən çıxandan sonra onu mütləq bir ay, iki ay, bir ildən sonra yaddan çıxartmamaq lazım. O, 6 ilini, 7 ilini əziyyət çəkdikləri illəri bizim yolumuzda qoyubdur. Biz hamımız boşluyuq ona. Biz bir millət olaraq özümüzə milli vəzifə bilməliyik. Mətinpur kimi insanlarımızdan simbol kimi müdafiə eləyək. Səid Mətinpur mənim üçün qəhrəmandır. Necə ki, Abbas Lisani, Həsən Dəmirçi, bütün zindanda olanlarımız qəhrəmandırlar. Amma Səid Mətinpur məsələsi biraz da fərqlidir. O, bir qrupla tutulmuşdu. Bir qrupun içində tək Səid Mətinpura bu qədər cəza verdilər. Demək, mən o birilərinin haqqında hər hansı mənfi bir söz demək istəmirəm. Amma Səid Mətinpuru niyə bu qədər incitdilər? Niyə tək onu qaraladılar? Bu, mənim üçün ömürlük bir sualdır. O, çıxanların bəzilərindən özlərinə mən demişəm bu sözlə, üzlərinə. Mənim üçün bir sualdır. Niyə ancaq Mətinpuru bu qədər əziyyət elədilər? Bilirsiniz, mühüm deyil, keçdi, keçən keçibdir. Amma mən bunu deməkdə hədəfim yalnız Mətinpurun nə qədər durumlu, dözümlü olduğunu istəyirəm deyəm. Mətinpur heç bir qiymətə dostunu vermədi. Həm rəzmini, mübariz dostunu vermədi. O Mətinpurdur. Mətinpuru Mətinpur eləyən həm də budur. Bəli. Mən bir nümunə göstərmək istəyirəm, Əhməd bəy. Mən bir dəfə bu Azərbaycanda müxalif liderlərin, yəni məclisində idim. Söhbət getdi. Ad çəkməyəcəm, amma ümumiyyətlə, yəni istəyirəm nəyə işarə eləyəm. Bir nəfər 7 il zindanda qalmışdı, çıxdı. Sonra bir məclis idi. Biri durdu, dedi ki, artıq sən öz işi görübsən, bundan sonra sən 53 bübə qoy, gəz. Yəni, sən artıq da bu millətə xidməti eləyibsən, 7 il sən millətə görə zindanda qalmışsan filan. O da söz ona çatanda durdu, dedi ki, dedi, hələ mən bundan sonra əlimi cibimdən çıxardıram. Hələ mən, yəni mübarizəm bundan sonradır. Yəni, Səid Mətinpur üçün və millətimiz üçün bunun zindandan çıxması yeni bir nəfəsdir hərəkətimiz üçün. Yəni, bu o demək deyil, Səid Mətinpur 7 il zindanda qaldı və biz də təbrik eləyək, filan eləyək çıxdı və o da getsiniz rahat zində. Yox, o dedi ki, həyat qoyub. Yəni, bu yolda gəncliyini 7 il, yəni bir igidin ömrüdür. Yəni, onu qoyubdur, özü də heç yerə siz də işarə elədiniz. Bir var, həqiqətən bir haqsız suç işlədir. Haqsızcasına həbsə girib. Haqsızcasına. Ona görə, yəni, Səid Mətinpur, mən demirəm, o Səid üçün. Yəni, Səidin simvolunda Azərbaycan Milli Hərəkatı üçün bir startdır, yeni bir start. Yəni, baxın, lazım gəlsə 7 ildə, 15 ildə gedib zindanda yatarıq, amma bu hərəkət yatmayacaq, bu hərəkət davam edəcək. Əlbəttə ki, Səid Mətinpur, diqqət eləsəz, dəfələrcə zindanda olduğu zaman əlavəcə əziyyət gördü. Çünki zindanda olduğu zaman da o sakit qalmadı. Zindanda olduğu zaman da məktub yazdı, mübarizə etdi. O biri zindanlərlə birlikdə mübarizəyə devam etdi. Mətinpur, bilirsiniz, məncə yəni Azərbaycan hərəkatı o bir hərəkətlər kimi özünün içində özünə nümunələr seçməlidir. Ayrı yerlərdən özünə nümunələr seçməlidir. Dünya mübarizlərindən özünə nümunələr seçməlidir. Yəni, bu hər hərəkətdə olur. Görürsən, bəziləri heç Çeguvaranın adını sadəcə eşidibdir, amma Çeguvaranın özünə papağını qoyur. Şəklin cibində gəlir. Yəni,
O onun üçün bir simbol olubdur. Bilirsiniz? Biz Azərbaycan faalları Səid Mətimpuru simbol etməliyik. Səid Mətimpuru kimi öz adamlarımızı simbol etməliyik. Bizim üçün Oqyanusun o tayından bir nəfərin gəlib simbol olması lazım deyil. Əgər kimsəmiz olmasaydı, bəli, edərdik. Amma indi artıq bizim özümüzün var. Lisanımız var, Həsən Dəmirçimiz var. Direniş simbollarıdırlar. Bunlar ədalət simbollarıdırlar. Mərdanəlik simbollarıdırlar. Başı ucalıq, əyilməyən, heç bir zaman sözündən vazgeçməyən, inandığından bir milimetr geri oturmayan insanlar kimi bunlar bizim çox dəyərli simbollarımızdır. Bilirsiniz, Mətimpur sadəcə zənganlı bir Səid Mətimpur deyil fəal olaraq. Mətimpuru Mətimpur eləyən özəllikləri biz o biriləri üçün təbliğ etməliyik ki, hamıya o təsir etsin. Artı yoxsa bütün zindana getdik, görüşdük, çıxdıq, bu qutarmır. Getdik Səid Mətimpurla əl verdik, görüşdük, qucaqladıq, öpdük, sağ ol dedik, təşəkkür elədik, bu qutarmır, bu işi bitirmir. Səid Mətimpura dəyər veririksə, onun dəyərlərini topluma daşımalıyıq. Onun gördüklərini toplumda nümunə kimi əmələ keçirtməliyik. Mətimpur, dediyim kimi, bu günə qədər yeganə adamlardandır. Çox barmaq sayı adamlarımız var ki, dostunu heç bir zaman ayağa vermədi. Bu, Mətimpurdur. Bu, Azərbaycan türk mentalitəsidir. Ölərəm, dostumu vermərəm. Ölərəm, həbsdə qalaram, amma fikrimdən ki, inancımdır, dönmərəm. Budur Mətimpur. Həbsdə qaldığım zamanda sakit qalmayacam. Rejim fikr eləməsin ki, məni həbsə salanda mən sakit qalacam. Budur Mətimpur. Həbsdə də rejimə əziyyət verdi. İndi həbsdən çıxıb, bilirsiniz kim ən çox narahat olan kimdir? Rejim. Çox narahatdır. Çünki illər boyu onu zindanda saxladı, fikr elədi ki, Mətimpuru deyək, əziyyət eləyəcək, caydıracaq yolundan. İndi çıxıbdır, daha güclü, daha başı uca, daha savalan zirvələrində, millətin ürəyində, çiynində gəzən Mətimpur olubdur. Onun üçün rejim çox narahatdır. Biz rejimin narahat olduğuna da sevinməliyik. Yəni, ədalətsizcəsinə bir insanın ən dəyərli dövrünü, cavan dövrünü əlindən alır, bu ümidlə ki, bu qutarından sonra da onların dediyi kimi düz yola gələcək. Amma düz yol Səid Mətimpurunkudur. Onların yolu yanlış yoldur. Səid deyir ki, yox, mən düz yolu seçmişəm, o düz yolda da gedəcəm. Siz yolunuzu düzəldin. Həbsə salmaqla nə olmadı? Daha nə eləyəcəz? Gəlib bir də mi tutub salacaqsa həbsə? Tutun. Necə ki, Abbas Lisan deyir, tutun. Mən yolumdan dəyişməyəcəm. İnanırıq. Bir insanın həyatı siyasi, milli cəhətdən seçdiyi yol inancı ilə ölçülməlidir. Seçimi ilə yox. Çox adamlar deyə bilər, mən milli faalam. Seçirəm milli hərəkəti. Amma nə iş görür onun yolunda? Nə əziyyətlər çəkir? Nə fədakarlıqlar eləyir? Nə qədər təsir eləyir? Dünyaya tanıtdırır bu hərəkatı. Haqsızlığa qarşı mübarizəsi onun nə qədər təsir eləyibdir? Budur onun ölçüsü. Onunla biz deyə bilər ki, bu adam nə qədər yəni mühümdür bu hərəkətə. Səid Mətimpur ən mühüm şəxsiyyətlərimizdəndir və müasir tariximizin ən böyük insanlarındandır. Mən onu heç bir zaman görməmişəm, danışmamışam. Arzu elərdim, keçənlərdə də deyim ki, elə şəxsiyyətlərimiz var, mən də arzu elərdim ki, bir gün görüşək yanından onların, üz-üzə onların əlin sıxın, deyəm ki, çox sağ olun, bizə zəhmət çəkdiniz. Amma ondan qutarmayacaq. Bizim özümüzün də boynumuzda olan vəzifəmiz var. Bu insanlarımızı heç bir zaman gündəlikdən salmayaq.
Çünkü bize gündelikte olan adamların değeri onun işiyle olmalıdır. Metinpur olmasa, Lesani olmasa, obrisi olmasa, demirci olmasa, obri zindanda olanlarımız olmazsa, gündelikte getirecek rejim öz adamlarını koyacak. Bir var Metinpur'un hakkında oturak danışaq. Onun fikri cəhətdən gücündən, müqavimətindən danışaq. Bir de var gələk oturaq danışaq ki, filan kəs iki nəfər yığışıbdır, 4 dənə təşkilat qurub. Gör nə qədər hərəkəti yüngül eləyirlər. Görün hansı yaxşıdır. Bilirsiniz. Ona görə də ən mühüm budur ki, milli faallarımız Nelson Mandela'nın məsələsindən biz də dərs alaq. Nelson Mandela həbsdən çıxandan sonra mübarizəsinin ən çox verimli günlərini yaşadı. Sonunda Cənubi Afrikanın prezidenti oldu. Onu həbsə salan ölkə. Onun idarəçiliyi ilə getdi qabağa. Onu həbsə salan sistem dağıldı. Məğlub oldu. Onu həbsə salan sistem onun idarəçiliyinin altına keçdi. Çox maraqlıdır. Yəni, o zindandan, o dərddən, əzabdan çıxıb gələn bir ölkəyə cumhurbaşqanı olan demokrasiya gətirdi ölkəyə. Yəni, hətta belə müxaliflərinə, düşmənlərinə belə intiqam hissi ilə yanaşmadı. Bəli. Milləti xilas elədi. Bəli. Yəni, bu bir xətt qoydu, başa düşürsünüz. Bilirsiniz, intiqam və ya qisas məsələnin üzünü həll eləyir. Kökdən məsələni həll eləmək üçün. Mən inanıram ki, faşizmin sonu Hitlerin ölümü ilə getmədi. Faşizmin sonu o zaman gedəcək ki, o əqidə aradan getsin. Hitler öldü, ondan sonra da faşistlər var. Amma o əqidəni öldürmək lazım. Səid Mətinpuru zindana salan, ola bilsin 4 molla, 2 dənə pastar, 5 dənə bazcu, dadistan filan. Bunlar amildilər. Bunlar ancaq amil, onlar da cəzasını çəkir. Dərdi tapıb dərman eləmək lazım. Səid Mətinpuru həbsə salan bir fikirdir. Bir əqidədir ki, bir milləti o biri millətlərdən üstün görür. Allahın yaratdığı iki xalqın, beş xalqın içindən birini seçir, deyir, bu hamıza ağa olacaq. Bu dil hamıza ağadır. O biri dillər ölməlidir. Farsdan sonra dil qalmamalıdır İranda. Bu əqidə ilə mübarizə etmək lazım. Bilirsiniz, Mandela orada müvəffəq oldu ki, şəxsi qısasını almaq yerinə rejimi kökündən sistemi dəyişdirdi. Bilirsiniz, ondan sonra ondan da böyük qısası bir daha ən böyük, ən böyük əlbəttə ki, ən böyük qısası odur. Çünki bir adamı öldürürsən, onun yerinə beşi çıxır. Nə olacaq ki? Əqidəni aradan apar. Yanlış şeytani əqidəni, fasid əqidəni, sürümüş əqidələri aradan aparmaq lazım, məhv eləmək lazım. Bir məmləkətdə ki, onlarca ayrı millətlər yaşayır. Fars, Türk, Ərəb, Bəluz, Türkmən, Lor, Bəxtiyari, Mazəndərani, Gilək, müxtəlif dinlər, Yahudisi, Müsəlmanı, Xristiyanları, müxtəlif məzhəblər, Bahaisi, Sünnüsü, bilmirəm, Şiyəsi. Yəni, burada millətlərin hamısının haqqını bərabər etmək lazımdır. Ona mübariz etmək lazımdır. Burada gəlirlər 100 ildir ki, bizə zorla qəbul elətdirməyə çalışırlar ki, Farsdan sonra burada heç kəs olmamalıdır. Əməldə onu deyirlər. Sözdə deyirlər ki, yox, siz bizim başımızdasınız. Azərbaycan səri İranəs. Hanı? Bir başın dilini kəsəndən sonra baş-baş olmadı ki, bir başın yemək ağzını kəsirsən, boğazını doldurursan boş-boş şeylərlə, yemək vermirsən, Azərbaycan iqtisadiyyatının dağılmasına görə Azərbaycanlının yarısından çox Azərbaycanı tərk eləyibdir. Gedib Fars məntəqələrini. Amma Fars məntəqələrinin Azərbaycana gələn yoxdur. Çünki iqtisadiyyat o cür icab edib, məcbur eləyibdir. Bu ədalətsizliyi məhv etmək lazım. Səid Mətinpur zindandan çıxdı, gedib ona təşəkkür eləməyimizlə bu iş bizim vəzifəmiz bitmir. Səidin yolunu davam edəcəyik. Səidə ruh verəcəyik ki, düş qabağa,
al, bir birləşin, üç nəfər, beş nəfər birləşin, hərəkətin önündə gedin, arxanızda biz də dağ kimi gəlirik. Bunu göstərmək lazım. Yoxsa çıxdınız, çox sağ olun, təşəkkür edirəm, gəl sizə bir çay içək, bir kebab verək. Bununla məsələ olmayacaq, bitməyəcək. Səidin dəyərini, onun yolunu davam edənlər göstərməlidir. Səid həm də özünə məxsus bir siyasəti ilə, xətti ilə Azərbaycan hərəkatının ən düz yolunu seçib. Heç bir zaman mumaşatla öz xəttini dəyişdirməyib. Səid Mətinpur zindanda da olanda, olmayanda da müxtəlif insanlarla oturub durduğunu eşidirik, biz də bilirik təqribən. Mühüm odur ki, Mətinpur heç bir zaman öz xəttini dəyişdirmir. Hər kəsin yanında o havanı çalmır. Əhməd bəy, həm özünün havası var. Həm də onun çıxışlarına, yəni biz yəqin ki, biz dəfələrlə yaymışıq, siz də bərabər də baxmışıq. Yəni, Azərbaycan Milli Hərəkatının fəlsəfəsini bilir bu adam. Yəni, bu tək elə belə gedib zindanda qalmış bir insan kimi yox. Yəni, bu məsələni bilir, məsələnin mahiyyəti. Müşkülümüzü, problemimizi bilir. Bilirsiniz. Və təbii ki, ona görə də rejim yəni, zoom elədi bunun üstündə. Təzəlikdə Məşrutə İnqilabının il dönümü keçdi. Biz Məşrutə İnqilabı haqqında son zamanlar heç danışmaq istəmirik. Niyə? İllər boyu bizi Məşrutə İnqilabını qoltuğumuza qarpız kimi verib, şişirtməyə çalışıblar. Amma işin nəticəsinə baxanda biz gördük ki, Məşrutə İnqilabının haqqında, Məşrutə İnqilabının nəticələri haqqında ən çox sevinən bizim bugün dilimizi qadağan edən düşmanlarımızdır. Məşrutə İnqilabı onlara kömək edib. Türk dövlətini yıxıb, Fars dövlətini gətirib hakimiyyətə. Nəticə bu olubdur. Səttarxan bunu mu istəyirdi? Yox. Baqırxan onu mu istəyirdi? Yox. Amma nəticə o cür olubdur. Niyə? Çünki Səttarxan və Baqırxan Azərbaycanı buraxıb Tehrana fikirləşiblər. Ona görə Pişəvəri ilə Səttarxanın fərqi var. Pişəvəri dedi ki, yox, Azərbaycandan başlayırıq. Bilirsiniz. Ona görə biz Səid Mətinpura önəm veririk. Çünki Səid Mətinpur deyir ki, əgər demokrasiyadan danışırıqsa, Azərbaycandan başlayıram mən. Mənim də dərdim buradadır. Mən öz evimdən başlayıram təmizliyi. Özüm zibilin içində ola-ola gedib qonşunun evini təmizləmək mənə yaraşmır. Pis iş deyil, amma mənə yaraşmır. Hər kəsə yardım etmək yaxşıdır. Amma özünə də yardım ehtiyacı varsa, öz xalqının da bir çırağını yandır. Özünün də çırağı, öz xalqının çırağında da nəft ol. Yağ ol, qoy özümüzünkü də işıqlansın. Behruz Həqqinin bir gözəl sözü var, deyir ki, biz uzun müddət başqalarının çırağına yağ olduq. Düz deyir. Nə oldu nəticə? Sazman çirikayə fədai xəlq, sonu hara çatdı? Neçə yerə parçalandı? Hamısı Azərbaycan hərəkatı ilə defakto olaraq ya düşmandı, ya ona biqana qalıb. Poz üçün hərdən yaxşı şuarlar da verirlər. Poz üçün. Amma əməldə bizə qalan ancaq bizimkidir. Azərbaycanlıdır. Səid Mətinpur, ona görə də Mətinpurdur ki, məsələni düz tutub dediyiniz kimi. Hərəkətin fəlsəfəsini bilir. Azərbaycan Milli Azadlıq Hərəkatı Azərbaycan üçün yaranan bir hərəkətdir. Onun yanında başqaları da qurub öz hərəkatını bizlə əl-ələ verir və ya onlar qurub biz onlarla əl-ələ verib. Amma hamımız özümüzə öz istədiyimizi istəyiriksə, tələb ediriksə, bu düzgün bir hərəkətdir. Bu günə qədər Səid Mətinpurun hər hansı mən bir yazısına, sözünə, danışığına toxunmamışam, görməmişəm ki, üzbəyüz onunla oturub görməmişəm bir yerdə. Yəni, birisi də mənə heç göndərməyib də, olsaydı da göndərərdilər bəlkə. Ki, görə Səid Mətinpur Azərbaycan xalqından sonra başqa ayrı xalqları tərifləmək üçün bizim düşmanlarımıza kömək eləyib. Yox, elə bir şey olmayıb. Səid Mətinpur gəlib, gedib PKK-nın kuləbərlərini müdafiə etməyibdir. Ona görə Mətinpurdur. Bilirsiniz. İddiasız
Səid Mətinpur. Heç bir iddiası olmayıb, indiyəcən. Hər hansı bir məclisdə özünü yuxarıda göstərməyə çalışmayıb Səid Mətinpur. Xalqın içindən gəlib xalqın evladıdır. Əhməd bəy, Ziya Gökalp demişkən, bağışlayın, Səid Mətinpur xalqın ziyalısıdır. Bəli, əsl ziyalısıdır. Bəli. Çox təşəkkürlər. Biz qısa bir ara almaq məcburiyyətindəyik. Sonra Azərbaycan və İran iqtisadi ilişkiləri ilə bağlı söhbətimiz olacaq. Qısa aradan sonra.